Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 7 aprel 2022'nin astroloji prognozlarını söyleyeceğim. Allah tuttuğunuz orucuları kabul etsin, elədiyiniz ibadetleri kabul etsin. Bize bacardığımız kadar kanalımızda bu Ramazanın rayihəsini yaratmak için müxtəlif informasiyalar, məlumatlar sizlere çatdırırıq. Köhnə videolar olsa da, yəni dövri olmayan, həmişə aktual olan, Ramazanın mahiyyətini anlamağa kömək edən videoları hər gün ən azı birini sizlərə təqdim edirik ki, baxıb biraz da o yaxşı enerji ilə, təmkinlə, səbrlə orucunuzu tutasınız, onun mahiyyətini, onun gözəlliyini daha yaxından hiss edəsiniz. Halsız olmağımız da ondan ibarət, ondan irəli gəlir. Gəlir, üzürlü sayasınız ki, biraz adamın təzyiqi düşür ilk günlərdə. Biraz oxuyanda, sizə məlumatlar çatdıranda bir əyrəsi görsəz, gərək üzürlü sayasınız. Əsas o informasiyanı sizə çatdırıram. 7 aprel 2022-ci il Qoç bürcü. Yorulmaq bilmədən çalışın ki, digər işləriniz də sürətlənsin. Fəaliyyətlə bahəm münasibətlər sisteminə də fikir verməlisiniz. Əmin olmadığınız hansısa məsələ barədə riskə getməyin. Boğa bürcü. Hər məsələdə müəmma axtarmayın. Bütün addımlarınızı reallığa uyğun tərzdə atın. Gün ərzində sağlamlığınıza da diqqəti artırın. Bələd olmadığınız heç bir işə qol qoymayın. Əkizlər bürcü. Davranışlarınızı elə tənzimləyin ki, kiminsə gözündə kiçilməyəsiniz. Əgər kimlərəsə ürəyinizdən keçən müsbət fikirləri demək istəyirsinizsə, qətiyyən tərəddüd etməyin. Gün ərzində qidanıza da fikir verin. Xərçəng bürcü. Astroloji göstəricilər maraqlı bir mənzərə yaşayacağınızı proqnozlaşdırır. Həm hadisələr, həm də görüşdüyünüz adamlar sizin üçün əhəmiyyətli ola bilər. Amma sağlamlığınızı qorumalısınız. Qəribədir ki, 4 bürc artıq daldala, səhhətlə bağlı bu və ya digər formada tövsiyə edir. Ona görə bugün demək ki, diqqətli olmalısınız. Şir bürcü. İş müstəvisində yeni layihələrə imza atmaq istəyirsinizsə, məhz bugündən hərəkətə keçməlisiniz. Çünki bu təqvimdən yaxşısını tapmayacaqsınız bunun üçün. Ona görə də bütün gücünüzü ortalığa qoymalı, boşuna vaxt itirməməlisiniz. Hətta səfər planınız varsa bu işə görə onu təxirə də sala bilərsiniz. Qız bürcü. Ətrafınızda baş verən proseslərdən sizə heç bir zərər gəlməyəcək. Əksinə, bəzi mövqelərinizə biraz da yaxınlaşacaqsınız. Bugünkü danışıqlardan imtina etməyin, çox pul xərcləməyin. Tərəzi bürcü. Nahara qədər ki, vaxtı səbirlə başa vursanız, hər hansı konfliktdə getməsəniz, yəni nahara qədər ki, vaxtı səbirlə başa vursanız, hər hansı konfliktdə getməsəniz, qarşınızda duran bu tarix sizi xeyli məmnun edəcək. Fəaliyyətinizdə müsbət dönüşlər də mümkündür. Əqrəb bürcü. Bəzi gərginliklərdən keçməli olsanız da, risk etməməklə, hər hansı zərərlə üzləşməyəcəksiniz. İnsanlarla, xüsusən də müdiriyyətlə, yəni rəhbər işçi ilə ehtiyatlı davranın, kimlərinsə özəl həyatına da qarışmayın. Oxatan bürcü. Qarşınızda təzadlı bir gün durur. İştirakçısı olduğunuz proseslər ən müxtəlif istiqamətlərdə cərəyan edə bilər. Situasiyaya uyğun davranmaqla uğurları özünüzə cəlb edə bilərsiniz. Oğlaq bürcü. Daxili tərəddüdləriniz bu təqvimdən etibarən əriməyə başlayacaq. Sizi narahat edən əksər müşkülərə işıq düşəcək. Bu səbəbdən də hər bir şansa hazır olmalısınız. Sevgi hisslərinizi isə qətiyyən gizlətməyin. Su tökən bürcü. Bugün üzərinizə düşən başlıca vəzifə qarşılıqlı münasibətləri qaydasına salmaqdır. Ünsiyyətdə olduğunuz hər kəslə anlaşıqlı davranın. Günün ikinci yarısı qazanmaq ehtimalınız da var. Balıqlar bürcü. Hər mənada uğurlu gündür. Göy qübbəsi müdafiənizdə durduğu üçün ovqatınız xoş olacaq. Günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün şans qazanacaqsınız. Vaxt tapsanız mütləq mübarək yerlərə baş çəkin ki, bu Ramazanın rayihəsi sizi biraz daha yaxşı mənada bürüsün.
Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, təbliğ etməyi, bəyənməyi, paylaşmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.